Resteva Online Televiziyası ve Respublika Haberleri saytının emektaşları Bakıda az təminatlı ailələrə baş çekmiştir ve onların problemlerini işıqlandırmıştır. Allah hoşunuz olsun. Allah çok razı olsun. Allah çəkməyiniz olsun. Həmin xeyriyyət olasın. Allah elədiklərini qozan yəni. Mən bir dənə çox sağ olun. Var xərçəng xəstəsidir, daşıyıcısı. 3 dənə balası, bir dənə də oğlum vardır. Əhmətə getdi. Mən də gəlib sığınmışam. Allah rəhmət eləsin. Bala kirədə bu 15 ildə qalır. Bunlar Allah geçe Mışınzadın elinden, korkumuzdan ya, yaman günah kalmış. Vasitemiz, diyemiz yok. Divaş şey bizim çoktanla. Bir tane yedem kömürlüğü yok. Pul yerine ağırlar. Zengilerimiz yok. Pazarımız yok. Bildirdiniz ki evladınız hastasıdır. Nevevizdir mi hasta yoksa kimdir? Kızım da hastadır. Nevem de sudurğal uşağıdır. Sudurğal geçirdir. Sudurğal Allah hakkı. Elə Sabirabaddadır, məni damqaqamışdan övüm var, yersiz kim, gəlmişəm, gülüşəm bunların böyrünə. Kana bağlıyor, uçağına qutardı, heç bir vasitəmiz, heç kimimiz yoxdur. İndi gəlir yerimizdə yoxdur da, yəqin ki, vəziyyət bizdə açın azalı. 190 maddə, 190 maddə bacarmır, düşür bizə. Sosiyalar heçini alıb, biraz pensiyalım, 18 maddın oğlum rəhmətə gedəndə götürmüşdüm, çıxırlar var. O da xəstə yatdı da, balınca, o da xərçəng idi oğlum da, Allah haqqı. İndi kızım elədi, yüzündən gözündən tökülü xəstəli görsünüz, bilərsiniz. Fakirə gəlib çatır, verməyək, çıxardı, batacaqlar bizə. Bu evdə də kirayda yaşayırsınız. Hə, hə. Oldu, çox sağ olun. Allah imam sizin köməkiniz olsun. Boş. Siz tarafa durun. Yani bu vəziyyətdə yaşayırlar insanlar. Şəhər yeri bu vəziyyətdə. 3 uşaq, talisimiya xəstəsi. Nə bilim, nevroloji müalicə alır uşaq, gəlir yeri də yoxdur, düzdür. Dövlət talisimiyə görə pul verir, biz onu veririk. Ev pulu üçün veririk. Amma evimiz yoxdur, 17 ildir mən kirayədə yaşayıram. Aydındır, aydın. Bəs siz bu gecə burada mı yaşayırsınız? Burada yatırsınız gecələrdə. Bəs necə dolanırsınız? Dolanışınız necə? Camar. Camar kimi eləyir. Bu soyuqda bu vaqonda işirmirsiniz. Yolun